Demiyorlar ki komanda 3. plan təmin edib bürünç medalları kazanıb, ama Neftçi Azərkeşi xalqımızın varlığını, böyüklüğünü ve mübarizliğini sübut eden tarixi məqamlardan biridir Müstəqillik günü. 44 günlük vətən müharibəsindeki qələbə də bu salnamənin parlaq səhifəsidir. Məhz Prezidentimiz Ali Başkomandan Cənab İlham Əliyev və rəşadətli Azərbaycan ordusunun sayəsində xalqımız uzun illərdən sonra 28 may gününü dövlətçiliyin əsas şərtlərindən biri olan Respublikasımızın ərazi bütövlüyünü təmin olunması və torpaqlarımızın işğaldan azad edilməsinin sevinci və vətən müharibəsidir. Zəfərinin qüruru ilə qeyd eləyir. Neftçi komandasına başlaya bilərik ev sahiblərindən. Qapıda bir İvan Brkiçli indirəcək. Mas başlaya bilər, sarf ki gəlir, hər iki tərəfə uğurlar arzulayırıq. Bol qollu, dinamik, əla oyunu şahidi olacaq bu görüşdə. Emin Mahmudovla sol cinata Neftçi cümlü. Emin, önündeki futbolçu var, Emin'in ötürmə, zərb indirmiyorlardı burada. Baxırıq təkrarına, sol cinatdan Emin Mahmudovla. Neftçi komandası hücum dedi, oyundan kənar vəziyyət yox idi. Bəxtiyar artıq çatdı. Mükafatlandırma mərasimi olacaq. Həm Qarabağ, həm Sabah, həm də Neftçi komandası futbolçuları mükafatlandırılacaqlar. İndi Neftçi hücumu Eminin qapıya zərbəsi və gol! Və gol! Və gol! Və gol! 1-0! Emin Mahmudov yenə də bu görüşdə təcrübləndirdi. Emin öz səviyyəsini ortaya qoymağı bacara bildi. Önü boş idi. Ayrılacağı gündəm olub son günlər. Daha çox Asiyaya gedəcəyi barədə mediada məlumatlar dolaşır. Hələ ki konkret olaraq hər hansı bir rəsmi xəbər yoxdur. Hətta Emin Mahmudov özü də verdiyi müsahibəsində bildirmişdi ki, konkret olaraq hansısa kluba danışıqlar getmir. Məhz mövzunu Neftçidə yekunlaşdırdıqdan sonra artıq gələcəyə dair planlar quracaq. Hər halda Neftçi üçün nə qədər vacib futbolçu olduğunu bir daha sübut etdi və mövzumdə 17-ci qolunu vurdu Emin Mahmudov. Bu mənada artıq Sabahın futbolçusu Joelin Spikersə çatır, Kaşuk isə geridə qoyur. Ortaya qoymaq üçün bu qarşılaşmadan böyük ölçüdə istifadə edə biləcək. Ötürmə gəlir qapı önünə. Banın zərbəsi top qapıdan. İndi yeni sayfı meydanın hər nöqtəsini görə bilirik. Lebondan əla hərəkətdə. Kilan Lebon zərbəsi və top qapının üstündən keçir. Təhlükəli olmağı bacardı Neftçi futbolçuları. Sayfı sol cinah müdafiəçisi kimi görmək təbii ki bir qədər. Ötürmə gəlir qapı qarşısına. Burada Kenin Sayev uzaqlaşdıra bilmədi. Silvan zərbəsindən sonra isə top qapının üstündən keçir. Hücumu irəlidə Saldaniya və Lebon top gözüyle İsmail'dan ötürmə qapı önündə. Saldaniya zərbəsi top qapıdan aralı keçdi. Top qapıdan yan keçir. Mayla çağır cinatda Neftçi hücumu. Ötürmə deyib salınmamışdı ama Saldaniya zərbəsi istədiyi kimi olmadı. Üçdən 5 futbolçu rəqibin cərimə meydançasında. Qaydan topun üçüncüsə, Kilan Lebon var, ötürmə gəldi, qapı önünə atacaq bir, Saldaniya və 2-0, Mateus! Saldaniya yox, gol qeydə alınmır. Offside bayrağı qalxır, təbii ki, episodun təkrarına baxacaq, bu sabah futbolçuları. Baxırıq təkrarına, bax burada. Oyundan kənar vəziyyətdə idi, Mateus Saldaniya ötürmə anında. Komandada qalmasın da, getməsin istəyənlər var, amma bir növ. Daha doğrusu mövsüm sonunda artık Azərbaycan kubokunda kazanılacak nəticədən sonra hər halda Neftçi rəhbərliyi də növbəti addım atacaq böyük ehtimalla. Ötürmə David Volkov bıraktı. Joelin Smikels önündə bir futbolçu var idi ama bitti. Heç bir dəqiqə də artırmadım maçın baş hakimi Rəvan Həmzadə. David Volkovdur. Onun toxunuşu ilə ikinci yarı start götürür. Abdullah Eba var Saldaniya keçdi rəqibindən. Matias Saldaniya irəliyir, sürət hesabına sıyrılır, ötürməsini verdi, Lebon bıraktı, Emin Mahmudov, Emin Mahmudov! Burada Abdullah Eba komandasını qolda xilas elədi, əla fürsət ələ düşmüşdü ama bu istəyi də reallaşmadı, top qapının üstündən keçdi. İlk olarak Neftçi Neftçi baxırıq Saldaniya ilə əla hücum təşkil edildi Neftçi komandası, Lebon burada topu bıraktı, Emin Mahmudov zərbəsinə bağmane oldu, ardınca isə daha doğrusu bağ etdi, mən deyərdim, səhvini düzəltdi burada kritik müdaxiləsi ilə. Çünki Saldaniya ondan sıyrılmışdı. Lebonun topu bırakması ideal idi. Emin'in zərbəsi də yaxşı alındı ama ba imkan vermədi. Ardınca isə Sabah
O kadar da sabit çıxış eləmədi mövsüm ərzində sabah formasında təcrübəli müdafiəçi David Volkovla sabah hücumu ötürmə gəldi. İsa'yı bıraktı. Jolis Mikels top kapının üstündən geçir. Bir fürsət var. Baxaq Epson'un təkrarına. Bu da sabah hücumu David Volkov sürətləndi. Gördü burada İsa'yı ötürməli. Verdi ona İsa'yı bıraktı. Mikels isə top ayağına oturmalı. Futbolçunun bir qədər. Cdf. Bıraktı topu. İsmail topu ələ geçirsə də əlgər ola bilərdi amma Sami Golin. Önündə Stanko, Seydiyevin ötürməsi, Mikels, Jonas Mikels, imkan vermədilər, Edis Rayflov atacağı bir. Tıb iki yardan fərqli, ikinci isə Damir Seydiyev də hücumlara qoşulur, Epson'un tək yardına baxırıq, Seydiyev yaxşı oynadı, ötürməni verdi. Mikels zərbəsindən sonra isə iki futbolçu birdən, hətta üç futbolçu. Skeridədir, Lebon'un yanında. Volkov, Abdullahi Bayra, Sabali burada, ötürmə gəlir, qapı önünə, burada. Hücum devam edəcək. Amir Seydiyev onun zərbəsindən sonra top Saldaniyə dəydi. Bu əlindən oyunda hakim 11 metrli cərimə zərbəsi təyin eləyir. Neftçinin qapısına. Epsolu dəyərləndirəcəklər. İlk olaraq biz baxaq. Bax burada. Top Aminin önünə düşdü. Amin topu ram elədi. Zərbə indirdi. Saldaniyə isə. Xəbərdarlıq elədi, baş hakim yalnız indi fit gəldi, Kaşuk Birkisə qarşı, Kaşuk yaxınlaşır, zərbə indirir, qapı direyi imkan vermədi, sabah hesabı bərabərləşdirə bilərdi, qapı direyi bu dəfə imkan vermədi, yerdə qalan Namiq Ələskarovdur, sabah futbolçuları ikinci penaltini istəyirlər amma. Baxırıq təkrarına, vurula bilməyən penaltinin Aleksey Kaşukun zərbəsindən sonra isə top, qapı direyinə tuş gəldi, ardınca gəlişinə zərbəni, heç bir futbolçu sabahdan vura bilmədi və hesab olduğu kimi qalır. Şans Mikel Əskarov yerdə qalmışdı. Ola bilsin ki, bax, həmin episod dəyərləndirilir. Baxaq təkrarına bizdə. Sayevlə mübarizədə. Mikel Əskarov yerdə qalmış. Buna qədər 7 penalti təyin olunmuşdu. 6-sı qol olmuşdu bu penaltilərdən. 8-cini Kaşuk yerinə yetirə bilmədi. 9-cunu dəqiqləşdirmək üçün isə maçın baş hakimi artıq vardı. Özü baxacaq. Qərara nə qədər təsir eləyəcək, gözləyirik. Hələ ki, hakimlər oyuncuları sakitləşdirməyə çalışırlar ki, Rəvan Həmzizadə sakit şəkildə özü epizoda baxa bilsin. Bu epizodda isə açıqı Sayefin topa toxunuş etdiyini görə bilirəm bu rakursdan, amma yenə də qərarı verəcək sonuncu şəxs, maçın baş hakimi Rəvan Həmzizadədir. Baxırıq. Toxunuş topa idi. Bax, bura qursam belə gördü yaxşıqı. Gözləyək. Qarşılıq yaranıb. Hakimlər futbolçuları sakitləşdirirlər. Qərar veriləcək indi. Yoxdur. Penalti yoxdur. Hər iki. Başqa məsələ. Ötürmə İsayevdən qapı önünə. Amin Seydiyev topu yüksəldi, zərbə indirdi. Top İvan Birkiçə qalır. İsayev. Ötürməsi Rəliyə Mərçəlişdən keçdi top. Zərbə İvan Birkiç. Baxaq təkrarına. Bəli, bəli. Mərçəlişdən öndə idi. Oyundan kənarı vəziyyətdə idi. Sabahın futbolçusu. Fərid Yusif isə burada yaxşı oynamır. Hücum davam edir. Qapı istiqamətində zərbə amma. Bu da Rəvan Həmzadənin final fiti və Neftçi Sabah qarşılaşması sonuncu turun.